Gömrük sərhəd keçid məntəqələrində küllü miqdarda narkotik vasitələrin respublika ərazisinə daxil edilməsinin qarşısı alınır. Bu işdə sərhədçilərimiz xüsusi təlim görmüş itlərin yardımından faydalanır. Üçüncü ildə kinoloji dövlət gömrük komitəsi kinoloji mərkəzi istifadə verilmişdir. Kinoloji mərkəzdə bizim əsas istiqamətimiz, işimiz xidməti axtarış itlərinin hazırlanması, narkotik vasitələrin axtarışı üzrə, partlayıcı, silah, sursat, tütün və digər fərdiyə malik olan hüquq pozma predimentlərinin aşkar olunmasını, xidmətliklərin təlimi, onların adəti üzrə keçid nəzarət məntəqələrinə təhkim olunması və bu kimi işlərin həyata keçirilməsinə ibarətdir. Burada itlər təlimçi kinoloqlar tərəfindən öyrədilir. Həmçinin kinoloji mərkəzdə yeni kadrların hazırlanması, onlar üçün ixtisas vermə və ixtisas artırma kursları fəaliyyət göstərir. Ondan çox xarici ölkənin gömrük orqanlarının kinoloji xidmətləri də burada təlim keçib. Kinoloji mərkəzinin tərkibində muzey də var. Müxtəlif yarışlarda qalib gələn itlərimiz muzeyi kuboklarla bəziyib. 2021-ci il ərzində keçid nəzarət məntəqələrinin təhkim olunmuş kinoloqlar və onların axtarış itlərinin tədbiqi nəticəsində 1 ton 940 kilogramdan çox narkotik vasitələr, psixotrop maddələr dövrədən çıxardılmışdır. Biz əsasən Alman çobanı itləridir, Belçika çobanı itləridir, Labrador, Golden Retriever, müxtəlif Spaniel cins itlərindən istifadə olunur xidməti axtarışda. Axtarış və itaət etmə təlim komandaları itlərə əsasən iki üsulla, yem və uyum metodu ilə öyrədilir. Lakin dünya praktikasında həmçinin də kinoloji mərkəzdə daha çox oyun üsuluna üstünlük verilir. Yemlənmələri 1 saat 40 dəqiqə verdikdən sonra axtarış itləri təlimlərə cəlb olunur. Nazirlər Kabinetinin qərarına müvafiq olaraq Dövlət Gömrük Komitəsinin kinoloji mərkəzi məhv etməz nəzərdə tutan narkotik vasitələrin xidməti axtarış itlərinin təlimi üçün təbii narkotiklərdən istifadə edir. Bala itlərlə təlimlərə 7-8 aylıq bəslənmədən sonra başlanılır və hər bir itin xidmət dövrü 8-9 ilə bərabərdir. Sırf narkotik axtarışı üzrə isə itlərə 3-4 aya yaxın təlim keçirilir və hər bir itə 5-6-ya yaxın iyi öyrədilir. Narkotik vasitələrdən ilk olaraq təbii olanları, çətənə, həşiş, tiryək və daha sonra isə digər ağır maddələr itlərə öyrədilir. Və onu da qeyd edeyim ki, heç də təlim keçmiş hər it xidmətə yararlı hesab edilmir. Yalnız və yalnız hər 100 itdən 10-15-i xidmətə yararlı olarsa, bu müsbət nəticə hesab edilir. Ən ağla sığmaz yollarla ölkəyə narkotik maddələrin gətirilməsinə cəhd edənlər anlamalıdır ki, bu vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri ən yüksək səviyyədə təşkil edilib. Odur ki, nə özümüzü, nə də cəmiyyətimizi ağ ölümün qurbanına çevirməyək. Nərmin Səfərli, Azər Nağıyev, ATV Səhər.